Görünmədən görmək, ölmədən öldürmək. Bu şüar altında xidmət edən Azərbaycanın elitar qoşun növü, xüsusi təyinatlı qüvvələrin bugün ad günüdür. Müdafiə Nazirliyinin tabeliyində olan bu amansız döyüşçülərin 22 yaşı tamam olur. 1-ci Qarabağ müharibəsində pərakəndə formada xidmət göstərən xüsusi təyinatlı adlandırıla biləcək qrupların yenidən formalaşması təlim və təminatı vaxt tələb edirdi. Ordunun yenidən formalaşmasında bu addım özünü çox gözlətmədi. 1999-cu ildən etibarən Azərbaycan ordusunda xüsusi təyinatlı qüvvələr formalaşmağa başladı. Bitməmiş Qarabağ müharibəsi, tam məxfi keçirilməli olan əməliyyatların varlığı, ölkə təhlükəsizliyi və dünyada mövcud trend belə qüvvələrin varlığını tələb edirdi. Həmin dövrlərdən etibarən yaşma və 052 sözləri az qala mistik məna daşıyırdı. Azərbaycan xüsusi təyinatları ətrafında əfsanələr dolaşır və Qarabağ cəbhəsində hər bir əməliyyat onların adı ilə bağlanırdı. Xüsusi təyinatlarımızın təlim və məşqləri ayrıca bir mövzudur. Onu demək mümkündür ki, yarandığı gündən bu qoşun növünə seçim ən sərtlərindəndir. Yüzlərlə şəxsdən 10-15 nəfəri xüsusi təyinatı keçə və ondan az sayılı döyüşçü xüsusi təyinatlı kimi xidmət edə bilərdi. Ən məxfi qoşun növünün döyüşçülərini tam olaraq hələ də heç kim tanımır. İllərlə ən çətin və amansız təlimlərdən keçən xüsusi təyinatların bir amalı var idi. Qarabağ uğrunda müharibə başlasın, düşmən gücümüzü görsün. İllərlə xüsusi təyinatlarımız dost və müttəfiq ölkələrin təlimlərinə qatılır, ən çətin kursları keçəndən sonra mütəxəssis adını qazanırdı. Bütün silahlardan istifadə, ən çətin ərazilərdə sağ qalma bacarığı, günlərlə aç-susuz döyüş imkanları, taktika və digər sahələrə dərinə yələnmə xüsusi təyinatların bilik və bacarıqlarının az bir hissəsi idi. Son olaraq, tünd qırmızı, bordo beretə sahib xüsusi təyinatlı döyüşçünün qarşısını heç nə ala bilməzdi. Və bu, ilk olaraq özünü aprel döyüşlərində göstərdi. 4 günlük aprel müharibəsində xüsusi təyinatlarımızın uğurlu əməliyyatları hələ də sirr olaraq qalır. Amma bəlli idi ki, əsas müharibəyə az qalıb. Vətən müharibəsi başlayanda xüsusi təyinatlar özünü hər istiqamətdə göstərə bildi. Xüsusilərimizin qarşısında həlli mümkün olmayan tapşırıq yox idi. İldırım sürəti ilə döyüşən xüsusi təyinatların şah əsəri Şuşanın işğaldan azad edilməsi idi. Hələ də düşmən bizim xüsusi təyinatların Şuşanı necə azad etdiyini anlaya bilmir. Hələ də dünyanın hərb akademiyaları bizimkilərin taktikasını analiz edir. Orada döyüşçülərin ağlına belə gəlmirdi ki, şəhid olmaq, yaralanmaq, yaxud qorxmaq kimi bir hisslər, hisslər yalnız qələbə istiqamətində idi. Hisslər yalnız Cənab Ali Başkomandanın təyin etdiyi istiqamətdə məğrur hərəkət etmək idi. Başqa bir hisslər yox idi. Ona görə də Azərbaycan döyüşçüsü əlbəttə ki, qalib gələcəkdi. Vətən müharibəsində qazanılan qələbədə xüsusi təyinatların müstəsna xidməti var. Qələbə paradında şəhslə keçən xüsusi təyinatlara qürurla baxmamaq mümkün deyildi. Bu qüvvələr ordumuzun gücü, üzü və bacarığını təcəssüm etdirir. Əbəs yerə deyil ki, hər bir adi döyüşçü xüsusi təyinatlı adını daşımağa, gənclər xüsusi təyinatlı olmağa çalışır. Vətən müharibəsində döyüşən xüsusi təyinatların 36 nəfəri Vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Vətən müharibəsinin ən ağır yükünü daşıyan xüsusi təyinatlar bu gün də hazırdır. Bir qayda olaraq, xüsusi təyinatlı üçün döyüş heç zaman bitmir. Amma xüsusi təyinatlı döyüşə girəndə onu qələbə ilə bitirə bilir.